Bu gün 31 dekabr Azərbaycanda yeni ildən əlavə bir bayram da keçirilir, yəni dövlət səviyyəsində Azərbaycanların həmrəyliyi günü. Allah rəhmətlessin Heydər Əliyev bu bayramı çox gözəl fikirləşib və gözəl bir günə salıb. Azərbaycanların həmrəyliyi günü sözünü çox adamlar başa düşmür. Soruşanda millətin nədir? Bəziləri deyir Azərbaycanlıdır. İndi bu nə deməkdir? Yəni o deməkdir ki, türk dilli Azərbaycanda yaşayan türk dilli millətin adı Azərbaycanlıdır və bu gün bayram tək o türk dilli o Azərbaycanlarınmı bayramıdır? Xeyr. Bu dövlət səviyyəsində çox böyük bir səhv ediblər. Hansı ki türk dilli millətimizə Azərbaycanlı adı qoymaqla elə böyük bir səhv ediblər. Elə ayrı seçkilik salırlar. Otağımız otamaz. Hələ onu bayram formasına da salırlar. Çox çox ağır bir sözdür bu. Yəni dünya azərbaycanlılarının həmrəylik günü. Bu nə deməkdir? Bu deməyib ki, yalnız o türk dilli millətlərin, Azərbaycanada yaşayan türk dilin millətin bayramıdır o. Hansı gözlərin güyü azərbaycanlı milləti kimi sayırlar? Xeyr. Elə millət yoxdur. Dünyada azərbaycanlı adlı millət yoxdur. Türk dilin millətinin adına gəlsə, min dəfə demişəm, yenə deyirəm, azəridir. Azər də o demədir, azəri odlu deməkdir. Azərbaycan da yurd demədir. Yəni odlar yurdu, azərlər yurdu. Yəni ki, Azərbaycanda nə qədər qaz, neft olubsa, neçə 10 min il bun, 15 min il bundan qabaq həmişə qaz çıxıb, od olub və bizi azəri deyə çağırıblar. Yəni odlu deyə çağırıblar. Adımız da dövlətimiz də olub Azəri yurdu. Yəni odlar yurdu Azərbaycan. Nəsə sözüm onda yox. Azər bizdə isə indi bir dəqiqə dövlət səviyyəsində. Türk dilli millətimizə Azərbaycanlı adı qoyublar. Hələ üstəli bayram da çıxardıblar ki, bu bayram dünya azərbaycanlılarının bayramıdır. Həmrəylik günüdür. Əziz mənim Azərbaycanlılarım, yəni ki, onun içində hamı olmaq şərtilə. Talışımız da Azərbaycanlıdır. Tatımız da, udinimiz də, yevreyimiz də Hamımız lezgicimiz, avarımız, hamımız birlikdə Azərbaycanlıyıq. Yəni haralıyıq? Azərbaycanlı sualı hansı suala cavab verir? Azərbaycanlı haralı? Yəni Azərbaycanda anadan olan, Azərbaycanda böyüyən, Azərbaycan vətəndaşlığı olan hər bir insan, hər bir millət Azərbaycanlı sayılır. Dövlət çox böyük bir səhv edib ki, Azərbaycanlı sözünü türk dilim millətə aid edib. Xeyr. Bu gün bütün azərbaycanlıların həmrəylik günüdür. Yəni ki, bizim birliyimizin günüdür. O birlik ki, prezident demişdi, dəmir yumruq olub düşməni əzdiyi. Yəni birlik odur, talışlar, avarlar, ləzgilər hamımız birləşib, türklər hamısı birləşib, azərlər birləşib, bir xalq əmələ gətirmişik, azərbaycanlıq xalqı. Azərbaycanlı millət adı deyil, azərbaycanlıq xalq adıdır bu dövlətin vətəndaşlarının adıdır və istəyir biz bu vətəndaşlıqdan çıxsaq da Rusiyada, Avropada, Amerikada vətəndaşlıq da alsaq, bizim kökümüz Azərbaycanlıdır. Yəni biz haralıyıq? Azərbaycanlı. Haralı sualına cavab verir. Yəni istər bütün dünyada da yaşasaq, bizim Azərbaycanlı adımız üstümüzdən götürülmür. Bu gün 31 dekabr bütün dünya azərbaycanlılarının həmrəyliyi günüdür və mən bunu sizi hamınızı təbrik edirəm bütün millətləri, bütün insanları, hansı ki Azərbaycanı sevən, Azərbaycanla anadan olan, Azərbaycanla öz həyatı hansısa bir hissəsinin bağlı olan bir insanlar varsa, hamının həmrəyliyi gününü, birlik gününü təbrik edirəm. Azərbaycanlı millət adı deyil. Əgər qalsa ki, türk dilin millətinin adı nədir? Yenə təkrir edirəm. Azəri. Kökümüz türkdür. Və biz azəri türküyük. Bəli, biz Oğuzuyuq, biz Türküyük. Belə nə deyirsiniz deyil, amma millətimizin adı var. Azəri. Bu qədər. Amrazı təbrik edirəm.